Salam, hər vaxtınız xeyirli olsun. Günün aktual məsələlərinin müzakirə mərkəzi ATV Aktualda xoş gördük sizi. Daha bir aktual mövzu müzakirəsi ilə qarşınızdayıq. Aparıcınız mənə Maris Tarverdiyev. 2019-2020-ci tədris ili üçün ali təhsil müəssisələrinə qəbul prosesinin başlamasını nəzərə alaraq, xaricdə təhsil almaq istəyən abituriyent və ya tələbələri, onların valideynlərini seçim edərkən daha diqqətli olmağı tələb olunur. Çünki ölkədə xaricdə təhsil almaq vəd edən çoxlu sayda şirkət var. Bu tip vasitəçi şirkətlərin xidmətlərindən istifadə edilən bir çox vətəndaşlar sonda aldadılır, get-gələ düşür, hüquqları pozulur. Təhsil Nazirliyi bu barədə növbəti müraciət yayıb. Bütün bu məsələləri qonaqlarımızla birgə müzakirə edəcəyik. Qonaqlarımız Təhsil Nazirliyinin Beynəlxalq Əməkdaşlıq Şöbəsinin müdiri Nicat Məmmədli, Beynəlxalq Hüquq üzrə ekspert Orxan Amaşov və Beynəlxalq Təhsil üzrə ekspert Kənan Kərimovdur. Xoş gəlmişsiniz, hər birinizi salamlayırıq. Nicat müəllim, qeyd olunduğu kimi Təhsil Nazirliyi tələbələrə, xaricdə təhsil almaq istəyən tələbələrə, abituriyentlərə və onların valideynlərinə növbəti müraciət yaydı. Buna zərurət nədən qaynaqlandı? Niyə ikinci dəfə müraciət yaymaq məcburiyyətində qaldınız? Bilirsiniz ki, xaricdə təhsil bugün artıq bir çoxlarının üz tutduqları və xüsusilə də valideynlərin də, ali məktəbə qəbul olmaq istəyənlərin də arzularından biridir və istəyirlər ki, hər kəs daha prestijli universitetlərdə, daha nüfuzlu universitetlərdə xaricdə təhsil alsınlar. Bu, onların gələcək perspektivi üçün daha yaxşıdır və sözsüz ki, əgər bazarda belə bir tələb varsa, buna uyğun da təkliflər ortalığa çıxır və bəzən bu təkliflər də insanları yanlış yollara yönəldir. Bu zaman müxtəlif şirkətlər ortalığa çıxır ki, insanların bu arzusundan istifadə edərək onları xaricdə təhsil adı altında anlatmağa çalışırlar, onlardan pul alırlar, universitetlərə qəbul etdirəcəklərini onlara vəd verirlər, belə vədlərlə çıxış edirlər və bizim də Təhsil Nazirliyi olaraq əsas işimiz bundan ibarət ki, eyni zamanda vətəndaşlarımızı bu istiqamətdə daha çox məlumatlandıraq və bildirək ki, əslində xaricdə təhsil, əgər bu söhbət müstəqil təhsil almaqdan gedirsə, insanlar fərdi şəkildə hansı universitetlərə başvururlarsa, bu zaman artıq müasir dövrümüzdə fərdi şəkildə həmin universitetlərin özlərinə müraciət eləmək mümkündür. Bunu təhsil şirkətləri vasitəsilə etməmək də olar. Çünki bu halda aldanmaq təhsil şirkətlərlə edəndə aldanmaq ehtimalları daha çox olur. Birbaşa etdikdə isə bu ehtimallar sıfıra inmiş olur. Və əgər söhbət artıq iki tərəfli müqavilələr əsasında və yaxud da dövlət xətti ilə aparılan hansısa xaricdə təhsildən gedirsə, bu bilavasitə Təhsil Nazirliyi məşğul olur və Təhsil Nazirliyinin özünün internet səhifəsində daim bununla bağlı elanlar yerləşdirilir və biz heç vaxtda, həmişə dediyimiz kimi, heç vaxt heç bir özəl şirkətlə bu istiqamətdə heç bir əməkdaşlıq eləmirik. Aha, bunu bir daha qeyd etmiş oldunuz. Orxan müəllim, ümumiyyətlə, məzunların təhsil almaq istədikləri ali təhsil müəssisəsini və təhsil proqramını seçərkən hansı xüsusi və vacib məqamlara diqqət yetirməsi, nəzər yetirməsi tövsiyə olunur? Şübhəsiz ki, tələbələr, gənclər xarici ölkədə təhsil almaqla bağlı qərar qəbul edərkən çox ehtiyatlı olmalıdırlar. Müqavilə olunmuş qaydalar, standartlar var. Təbii ki, təhsil sahəsində əgər biz universitetlərin reytinginə baxsaq, görərik ki, Amerika və Böyük Britaniya universitetləri ön sıralardadır. Hər bir tələbə ilk növbədə onun şəxsi ehtiyaclarına uyğun, onun ixtisasının spesifikasına uyğun proqramı seçməlidir. Və sözsüz ki, standartlar, yəni reytinglərə bir mənalı şəkildə yanaşmaq olmaz. Ola bilər ki, hər hansı bir, deyək ki, Sunday Times-ın reytingində 18-ci yerdə olan İngiliz Universiteti, məsəl üçün Bas Universiteti bir çox məqamlarda daha ön planlar, ön sırada olan digər universitetdən üstün ola bilər. Burada şəxs özünün ehtiyaclarını və eyni zamanda ixtisasının spesifikasını nəzərə almalıdır. Məsəl üçün, mən Böyük Britaniyada London İqtisadiyyat Məktəbi LSC və University College London UCL-də təhsil almışam və Britaniya təcrübəsinə uyğun olaraq deyirəm ki, Britaniyada tələbə təhsil almaq istəyən gənclər orada iki reytingə fikir verə bilərlər. Orada böyük beşli anlayışı var, hansına ki, Oxford, Cambridge, LSC, UCL, Imperial və King's daxildir. 500 dəqiqə bir sistemidir. Bir də ki, Russell qrup var. Ora təqribən 20-dən çox universitet daxildir. Amerikada isə eyni, yəqin ki, klasifikasiya Ivy qrup daxildir. Məncə, onlar İlk növbədə çalışmalıdırlar ki, mümkün olan ən yaxşı universitetdə təhsil alsınlar. Çünki
xarici bir ölkədə, elə Böyük Britaniyanın özündə, yaxud da Amerikada. Yəni təhsilin keyfiyyətini mütləq nəzərə almaq lazımdır. Təhsilin keyfiyyətini mütləq nəzərə almalılar. Çünki nəzərə almaq lazımdır ki, xarici təhsil almaq kifayət qədər ciddi maddi resurslar tələb edir və bu resurslar bir çox məqamlarda həmin gənclərin valideynləri ödəyirlər və o təhsili aldıqdan sonra o qədər maddi və mənəvi resurslar xərcləndikdən sonra Azərbaycana qayıdıb heç bir şeyə nail olmamaq hesab edirəm ki, kifayət qədər neqativ bir haldır və əgər tələbə öncədən öz seçimini məqsədə uyğun formada etsə, onda belə bir sonuç da ortaya çıxmaz. Kənan müəllim, qeyd olunduğu kimi bu tip fasiləçi şirkətlər var ki, onlar dələduzluqla məşğuldurlar və vəd verərək abituriyentləri, tələbələri, onların valideynlərini aldadırlar. Ümumiyyətlə, xaricdə təhsil göstərən şirkətin leqallığını necə ayırd etmək olar? Çox gözəl sualdır Ariz müəllim. Burada əsasən keçən dəfələrdə qeyd etdiyimiz kimi yenə də eyni ilə təhsil şirkətinin fəaliyyətini araşdıra bilərlər. Onun daha sonra dövlət orqanlarında qeydiyyatını araşdıra bilərlər ki, bu da onun göstəricisidir ki, təhsil şirkəti dövlət üzərində bir məsuliyyəti var. Daha sonra onun yerləşdiyi lokasiyon önəmli ola bilər. Yenə yerləşdiyi məkan. Və yerləşdiyi məkan önəmli ola bilər. Son zamanlar gündəmdə olan bir mövzu ilə danışmaq istəyirdim. Burada demək olar ki, artıq Türkiyədə attestatla qəbul dayandırılmışdır. Universitetlərə iyunun 12-si bir məktub getmişdi, hansı ki, bunu Azərbaycan Respublikasının Ankara'dakı səfirliyin təhsil müşaviri olan xanım Nəcibə Nəsibova universitetlərə belə bir məktub ünvanladı ki, Azərbaycanlı tələbələri qəbul edərkən onların əsasən Dövlət İmtahan Mərkəzinin nəticələrinə üstünlük versinlər. Ümumiyyətlə, attestatla təhsil qanuni hesab olunurmu? Qanuni hesab olunur, ancaq deyə bilərik ki, artıq Türkiyədə bu qanuni hesab olunmayacaq. Bu proses əsasən dünən bugün yox, artıq deyərdik ki, 2017-dən başlamışdı. Tam dəqiq tarixi 31 oktyabr 2017 tarixində bir dövlətlərarası saziş imzalanmışdı ki, onda 5-ci bəndində qeyd olunurdu ki, Azərbaycanlı tələbələri qəbul edərkən Dövlət İmtahan Mərkəzinin nəticələri mütləq olmalıdır. Yəni, minimum orada bal toplayan tələbələri qəbul edilsin. Nicat müəllim, Orxan müəllim qeyd etdi ki, ali təhsil müəssisəsini seçərkən onun beynəlxalq reytingi nəzərə alınmalıdır. Təbii ki, mütləq şəkildə yox, amma əsas faktorlardan biridir. Abituriyent təhsil almaq istədiyi ali təhsil müəssisəsinin, xaricdə təbii ki, yerləşən ali təhsil müəssisəsinin beynəlxalq reytingini barədə necə məlumat ala bilər? Baxın, müasir dünyamızda beynəlxalq reytinglərlə bir sıra beynəlxalq reytinglər mövcuddur. Bunların deyək ki, ən populyarların adını çəksək deyə bilərik, məsələn, deyək ki, Times Higher Education, QS rating var, Shanghai var və s. və bu reytinglər əslində reyting şirkətlərinin özləri də, elə bu təhsil şirkətlərinin özləri kimi daim çoxalmaqdadırlar. Çünki bir çox hallarda reyting şirkətləri, sözsüz ki, biz daha çox nüfuzlu olan və artıq uzun müddətdir bu işlə məşğul olan dünyada populyar reyting şirkətlərini demirik, amma ümumilikdə olaraq bu bir siyasi, həm də bir siyasi prosesdir, həm də bir siyasi alətdir. Və o ölkələr ki, onların tam ki, universitetləri həmin reytinglərdə yüksək nəticələr göstərə bilmirlər, onlara düşmürlər, bəzən bunu siyasi proses hesab edirlər və bunun da nəticəsində özləri alternativ reyting şirkətləri yaratmış olurlar. Biz bunları bir çox ölkələrin timsalında görə bilirik. Amma yenə söhbət əgər reytinglərdən gedirsə, sadaladığım 3 əsas reytingi götürmək olar. Times Higher Education-dir, bu QS Ranking-dir və bir də Shanghai təşkilatının reytinglərindən istifadə eləmək olar. Universitetlərə müraciət edərkən tələbələr sözsüz ki, buradan istifadə edərək həm universitetin ümumilikdə reytingini müəyyənləşdirə bilərlər, həm də bilirsiniz ki, universitetin reytingindən əlavə ixtisasların reytingi də mövcuddur və ixtisasların reytingi, yəni hər kəs öz ixtisasını seçərsə, məsələn, mütləq olaraq deyək ki, mən bir ixtisas üzrə oxumaq istəyirəm, mütləq gedib dünyanın ən populyar universitetində bunu oxuyacam və bu mənə mütləq olaraq belə deyək də, ən yaxşı təhsil verəcək deyə bir şey yoxdur. Bəzən elə ixtisaslar var ki, onlar belə deyək də, təhsil universitetlər reytingində hətta birinci olmayan universitetlərdə verilir. Və sözsüz ki, yenə Orxan müəllim dediyi kimi bu ixtisasa bağlıdır. İxtisas seçiminə bağlıdır və adamlar, şəxslər, abituriyentlər öz ixtisaslarını seçərkən birinci olaraq daha çox diqqət yetirsələr,
Sözsüz ki, bir şeyə də diqqət eləmək lazımdır ki, məsələ ondadır ki, ən yüksək reytingli universitetlərə təhsil almaq kifayət qədər çətin məsələdir. Burada həm qəbul prosesi kifayət qədər çətindir, bu çox rəqabətli bir prosesdir və xüsusilə söhbət əgər Amerika və Britaniya universitetlərindən gedirsə, burada təhsil haqları kifayət qədər böyükdür və çox ciddi bir belə deyə, maliyyə yükü daşıyan bir məsələdir. Ona görə də hər kəsin bura can atması əlbəttə bir yaxşı, yaxşı halda, amma bu heç də həmişə əldə oluna biləcək bir şey deyil. Ona görə də daha yaxşı olar ki, belə deyə də adamlar öz imkanlarına uyğun olaraq ən yaxşı universitetləri seçə bilsinlər. Əgər sizin, məsələn, deyək ki, ildə 100 min, 150 min dollar verib dünyanın ən yaxşı universitetlərində, deyək ki, Harvard, Oxford, Cambridge-də oxumaq imkanınız yoxdursa, bu heç dedim, o demək deyil ki, siz mütləq olaraq, belə deyək də, getməməlisiniz. Və yaxud da elə əslində bir, məsələn, mən təhsil nazirliyinin mühəndisi olaraq deyə bilərəm ki, elə ixtisaslar var ki, o ixtisasları bizim ölkəmizdə almaq daha yaxşı olardı. Məsələn, deyək ki, bugün neft sənaye sahəsində Azərbaycandakı təhsil müəssisələri dünyanın təhsil müəssisələrinin neçə yeri qalmırlar. Bəli, məsələn, bəli. Bizim Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin ixtisasları, xüsusilə deyək ki, ikili diplom sahəsində Strasburgla yaradılmış proqram, bilirsiniz, Strasburgun bu sahədə, Strasburg bu sahədə Avropanın bir nömrəli universitetidir. Və bugün bizim ikili diplomumuz var və həmin ikili diplom proqramında təhsil alan tələbələr hətta Strasburg Universitetindən də irəlidədirlər. Və ona görə də elə ixtisaslar var ki, öz ölkəmizdə də çox yüksək kvalifikasiya almaq mümkündür. Amma sözsüz ki, kimsə istəyirsə, bu fərqli bir təcrübədir, ondan yararlana bilər. Orxan müəllim, Nicat müəllim də qeyd etdiyi kimi Azərbaycanda kifayət qədər çox yüksək səviyyəli təhsil verən universitetlər, ali təhsil ocaqları var. Amma təbii ki, xaricdə təhsil almaq istəyi azaddır və istənilən şəxs bu meyyara cavab versə, xarici ali təhsil müəssisəsində təhsil ala bilər. Bu yol necə olmalıdır? Yəni, qanuni yolla xarici ali təhsil müəssisəsində uğurlu təhsil alıb və uğurlu karyeraya yiyələnmək. Bunun yolu necədir? Burada mürəkkəb, qeyri-adi bir heç bir şey yoxdur. Biz informasiya azadlığı məkanında yaşayırıq. O universitetlərin, o gənclərin təhsil almaq istədiyi universitetlərdəki olan proqramlarla bağlı məlumat genişliyi kifayət qədər yüksək səviyyədədir. Və bu istiqamətdə hesab edirəm ki, 13-14 yaşlı gənclərin valideynləri də çox aktiv rol oynamalıdırlar. Onların da artıq dünya təhsilindən bağlı fundamental təsəvvürləri yaranmalıdır ki, öz yeniyetmə övladlarına lazım olan məsləhətləri versinlər. Çünki təhsil prosesi mürəkkəb bir prosesdir. Orada çoxlu məlumatlar var ki, siz onları əldə etməlisiniz. Amma orada üçüncü dərəcəli vasitəçilərin yeri təbii ki, əgər qanuni çərçivədə həyata keçirilirsə, lisenciyaları varsa, bu və digər formada onlara yer ola bilər. Bayaq qeyd edildi ki, Təhsil Nazirliyinin rəsmi mövqeyindən ibarətdir ki, belə bir qurum, yəni heç bir qurum xüsusi olaraq tövsiyə edilmir mənim aladığım qədərilə. Lakin eyni zamanda hər halda qanuni şəkildə fəaliyyət göstərən qurumlardır, strukturlardır, yəqin ki, təbii ki, Azərbaycanda var. Mənim prinsipial mövqeyim ondan ibarətdir ki, 16-17 yaşlı xaricdə təhsil olmaq istəyən hər bir insan istənilən şəkildə informasiyanı əldə edə bilər və öz gələcəyini müəyyənləşdirə bilər. Bunun üçün qanuni yol var və bu yol çox sadədir. Yəni, velosipedi yenidən icad etməyə heç bir ehtiyac yoxdur. Bu məqamda biz bilirik ki, yəni, bəs bu legal yollarla təhsil almaq istəməyənlər adətən bu tip təşkilatları üst tuturlar və sonradan təhsil problemlər olsun ki, yaradır. Kontinentdə bir çox gənclərlə ünsiyyətdə olmuşam. Xüsusilə də İtaliyada mən olanda, oradakı gənclərlə ünsiyyətdə olanda mən bir çoxundan ünsiyyətdən anladım ki, onlar qeyri-legal vasitədən istifadə etmiş kimi görünürdülər. Yəni hətta ki, İtaliyada belə. Bəli, İtaliyada mən bu xüsus spesifikanı gördüm. Sözsüz ki, belə hallar var. Yəni, tələbələr xaricdə oxumaq istəyirlər. Xaricdə oxumağın özünə məxsus bir prestiji var. Bu, Azərbaycanda 90-cı illərdən formalaşmış bir şeydir. Bu, bəlkə də bizim mənada bəlkə aşağılıq kompleksimizlə də bağlı ola bilər, amma ümumilikdə bunun əsas üstünləri aydındır. Çünki təhsil keyfiyyətlidir. Lakin, bayaq da qeyd edildiyi kimi, müəyyən növ sahələr var ki, onu Azərbaycanda daha yaxşı oxuyub o sahə yerlənmək olar. Nəinki Avropanın hər hansı bir önəmli ölkəsinin 4-5 dərəcəli universitetində. Ona görə də hesab edirəm ki, tələbələr biraz bu məsələyə, gənclər belə suni aspektdən yox, fundamental dərin aspektdən baxmalıdırlar. Həmin institutun
nüfuzu nədən ibarətdir, o təhsil onlara nə verəcək və bunu çox ciddi şəkildə götür-qoy etməlidirlər. Və yenə təkrar edirəm, siz soruşdunuz ki, bunun qanuni yolu və s. Bu yol kifayət qədər sadədir. Burada xüsusi əlavə izah ehtiyac yoxdur zənnimcə. Mən bir əlavə edeyim icazənizlə. Məsələ burasındadır ki, adətən belə deyək də, qeyri-qanuni yola müraciət edənlər daha çox təhsil dalınca deyil, diplom dalınca gedənlərdirlər. Yəni, burada məqsəd gedib haradasa təhsil almaqdır. Çünki xaricdə təhsil almağa gedən insanlar daha çox, daha keyfiyyətli təhsil almağa getmək istəyirlər. Amma kimsə, belə deyək də, qeyri-qanuni, qeyri-legal vasitələrdən istifadə eləməyə can atırsa, burada məqsəd təhsil almaq deyil, burada məqsəd diplom almaqdır. Və o diplomlarla bağlı da kifayət qədər problemlər ortalığa çıxır. Əgər siz belə deyək də, keyfiyyətli təhsil almamısınızsa, əgər sizin belə deyək, bir ölkədə təhsil adı ilə qeydiyyatdasınızsa, faktiki olaraq həmin ölkədə deyilsinizsə, başqa bir yerdəsiniz. Təhsil alma forması Azərbaycan qanunvericiliyinə uyğun deyilsə. Bəli, təhsil forması Azərbaycan qanunvericiliyinə uyğun deyil. Və yaxud da deyək ki, siz təhsil almalısınız bir dildə, amma o dildə ümumiyyətlə danışa bilmirsinizsə və s. Bu halda sözsüz ki, sizin bu diplomunuz Azərbaycanda nəinki Azərbaycanın dünyanın istənilən bir nöqtəsində əslində bir kağız parçasından başqa bir şey olmayacaq. Əgər biz xaricə gediriksə, təhsil almaq istəyiriksə, sözsüz ki, təhsil dalıca getməliyik. Yəni, kağız parçası dalıca deyil, kvalifikasiya dalıca getməliyik və bütün insanların da xaricə getmək istəyənlərin də ali məqsədi əsasən bax bu kvalifikasiyanı, bu vərdişləri və bacarıqları əldə etmək olmalıdır daha çox. Aha. Kənan müəllim, siz qeyd etdiniz ki, Türkiyə və səhv etmirəmsə Gürcüstanda artıq atestatla təhsil belə deyə məhdudlaşdırılır. Yəni bunun hansı mənfi və ya müsbət tərəfləri ola bilər? Çünki biz bilirik ki, yeni qaydalara əsasən Azərbaycanda atestat almaq bir qədər asanlaşıb. Yəni təhsil almaq, ali təhsil almaq daha əl çatan olubdur. Və atestatla Türkiyəyə üst tutanların sayı da kifayət qədər çox idi son illərə qədər. Yəni, bu hansı dəyişikliyə səbəb ola bilər sizcə? Statistika ilə desək, son illərdə haradasa 3000-4000-dən çox atestatla Türkiyə təhsilə müraciət edən abituriyentlər vardı. Hansı ki, bunlar bəziləri Dövlət İmtihan Mərkəzinin təşkil etdiyi imtihanlarda iştirak etməmiş, bəziləri isə Dövlət İmtihan Mərkəzinin təşkil etdiyi imtihanla müəyyən qədər bal toplamamış abituriyentlərdir. Bunlar artıq müraciət edən zaman mütləq şəkildə Türkiyə universitetləri atestatla yox, Dövlət İmtihan Mərkəzinin minimum balını da tələb edəcəklər. Artıq bu yeni bir qaydaya əsaslanıb. Deyərdim ki, bunun yaxşı, pis halların indidən demək olmaz, bu zamana buraxmaq lazımdır. Ancaq deyə bilərik ki, məsələn, son illərdə ölkəmizdən atestatla Türkiyə və Türkiyə təhsil almağa gedən tələbələr orada biraz müəyyən çətinliklər çəkir. Bu da hansı ki, onların müəyyən bilik və bacarıqlarının yetəri qədərində olmaması ilə əlaqədar hesab eləyirəm. Yəni, tələbə burada, məsələn, gedir mexanika mühəndisliyi oxumağa Türkiyədə. Təbii ki, bunun müəyyən qədər fizikadan, riyaziyyatdan anlayışı olmalıdır ki, universitet təhsili müddətində həmin imtihanlardan keçsin növbəti kurslara. Bu da, yəni, tələbə atestatla gedir, imtihanlardan keçə bilmir, daha sonra görür ki, bacara bilmir, ölkəmizə yenə qayıdır. Yəni, ölkəmizin imicinə də bir növ mənfi təsir göstərir. Biraz mənfi təsir göstərir. Əsasən, bu atestatla gedən tələbələrin orta statistika ilə desək, çox faizi məzun olmayıb ölkəmizə qayıdırlar. Çünki ora qəbul asan olsa da məzun olmaq çox çətin olur. Ona görə də yəqin ki, Təhsil Nazirliyi bununla bağlı Yüksək Öğretim Qurumuna müraciəti zamanında bunları düşünüb, yəni ki, nəzər alıb ki, Dövlət İmtihan Mərkəzində müəyyən qədər bal toplamayan abituriyentlər, yəni orada bacarıb oxuya bilmirlər. Aydındır. Orxan müəllim, sizin dediklərinizdən belə məlum olur ki, biz adətən bilirdik ki, həmin işbazların dairəsi, ali təhsil ocaqları, xarici ali təhsil ocaqlarının dairəsi region ölkələrlə məhdudlaşır. Məsələn, Türkiyə, Gürcüstan, Ukrayna. Siz dediğinizdən belə məlum olur ki, hətta Avropa ölkələrinə də onlar belə deyək, qeyri-qanuni yollarla. Şükür olsun ki, son vaxtlar kifayət qədər kalibrli və işi yaxşı bilən, məlumatlı belə yüksək səviyyəli işbazlar peyda olublar. Onlar dünyanın müxtəlif ölkələrində fəaliyyət göstərirlər və mən gənclərlə ünsiyyətdə olanda bu barədə kifayət qədər ciddi məlumatlar əldə edirəm və bu şəxslər
universitetlərin müəyyən kursları var. O kurslara qəbul olmaq üçün xüsusi intellektual savadın qabiliyyətin olmalı deyil, lakin müəyyən şərtlər var. Talım ki, gəlməlisiniz, o böyük məbləğdə pulların ödənilməsindən gedir. Böyük Britaniyada da bəzi belə kurslar mövcuddur. Və Amerikada da bu istiqamətdə fəaliyyət göstərən şəxslər var. Yəni, belə deyək, insanların şöhrət sevdalısı olmalarını bilən və bu istiqamətdə tələbin olduğunu anlayan insanlar var ki, bazarda olan bu boşluğu doldururlar. Təsir olsun ki, nüfuzlu Avropa ölkələri də bu problem, yəni Azərbaycan universitetlərlə bağlı problem yalnız deyək ki, Şərqi Avropa ölkələrində yaxud da bizim region ölkələrimizdə deyil, eləcə də Böyük Britaniyada və digər ölkələrdə də müşahidə olunmaqdadır. Mən bir məqamda toxunmaq istəyirəm. Bayaq qeyd olundu ki, aytan bu qeyri-leqal yollara əl atmaq istəyən insanlar diplom arxasından gedirlər, təhsil arxasında yox. Mən bu mühakimə ilə tamamilə razıyam, lakin onu da qeyd etmək istəyirəm ki, əgər abituriyent xarici ölkədə alacağı təhsilin keyfiyyətinin yuxarı olmasını, onun həmin ölkədən öz ölkəsinə maksimal baqajla qayıtmasını istəyirsə, orada tələbə təbii ki, özünün müəyyən xüsusiyyətlərini qorumaq şərtindən o mühitə də inteqrasiya olunmağı bacarmalıdır. Yəni, təsir olsun ki, mən Londonda bəzi tələbələr görmüşəm ki, universitetə gedib gəlirlər, amma həyatı boyu bir dəfə Britaniya müzeyində olmayıblar və yaxud da ki, orada olan teatrlarda getməyiblər. Yəni, ölkənin mənəvi mühitinlə inteqrasiya olmayıblar. Çünki təhsil prosesi yalnız hansısa kitabxanada əyləşib kitab oxumaqdan ibarət deyil. Burada siz özünüzü bir şəxsiyyət kimi müxtəlif istiqamətlərdə inkişaf etdirməlisiniz. Mən Azərbaycan tələbələrində bu problemi o vaxt görürdüm. Lakin sonradan başqa parlaq nümunələr də var ki, tamamilə bunun əksinədir. Ona görə də hesab edirəm ki, bu məqam da bizim tələbələrin fəaliyyətindəki və gənclərin ümumiyyətcə təhsil alarkən üzləşdiyi məsələləri həll etməsində vacib məqamlardan biridir. Nicat müəllim, yəqin ki, sizə ən çox verilən suallardan da biri məhz budur ki, hansı xarici ali təhsil müəssisəsinin diplomu Azərbaycanda tanınır? İstəyirdik bu suala aydınlıq gətirəsiniz. Baxın, bu sualın çox konkret bir cavabı var. Biz diplomları tanıyırıq, universitetləri tanımırıq. Yəni, söhbət burada diplomun, yəni ali təhsil sahəsində kvalifikasiyanın tanınmasından söhbət gedir. Hətta bu sənədin daha da ali təhsilə dair kvalifikasiyaların tanınmasından gedir. Burada konkret universitetlər yoxdur ki, biz hansı universiteti tanıyırıq, hansı universiteti tanımırıq. Əgər bir şəxs, dediyim kimi, universitetə gedib, burada universitetlərin tanınmamasının, universitet olaraq tanınmamasının yeganə şərti odur ki, həmin universitet yerləşdiyi ərazidə, öz ölkəsində və yaxud da hər hansı bir ərazidə legal statusa malik olsun. Yəni, həmin ölkənin təhsil sistemi aşağı-yuxarı universiteti tanısın. Aha. Bu, akreditasiya vasitəsilə ola bilər, bu, lisenziya vasitəsilə ola bilər və s. Yəni, belə deyək də, bir gecəqondu universiteti olmasın. Söhbət hansısa gecəqondu universitetindən, üzr istəyirəm bu sözə görə, o, gedirsə, bu halda sözsüz ki, heç bir yerdə olmayan, sadəcə olaraq, belə deyək də, fantom mövcud olan bir universiteti tanınmasından söhbət belə gedə bilməz. Amma əgər doğrudan universitet mövcudsa, həmin yerləşdiyi ölkədə həmin universitet tanınırsa, yəni legal olaraq fəaliyyət göstərirsə, onun verdiyi kvalifikasiyalar artıq kvalifikasiya olaraq yoxlanılır. Yəni, həmin diplomu alan şəxs o diplomda yazılan bacarıqlara, biliklərə, vərdişlərə malikdirmi, malik deyilmi? Bu halda buna görə biz deyirik ki, biz universitetləri deyil, fərdlərin diplomlarını tanıyırıq. Yəni, o diplom adama verilib, o adam o diploma layiqdirmi, yoxsa yox. Bu halda müxtəlif prosedurlar var, mən bu prosedurların dərinliklərinə getmək istəmirəm. Amma belə bir siyahı ümumilikdə mövcud deyil. Hamı çox yaxşı bilməliyik ki, ümumiyyətlə tanınmayan universitetlər deyə bir siyahımız mövcud deyil. Tanınmayan universitetlər deyə siyahı yalnız budur ki, həmin universitetin legal statusu mövcud deyil. O, akreditasiyadan keçməyib, onun lisenziyası yoxdur və s. Yalnız bu halda var. Amma ümumiyyətlə, belə bir siyahı əlimizdə yoxdur ki, biz deyək ki, bu universitetin diplomu tanıyırıq, bu universitetinkini tanımırıq. Bəli, elə hallar ola bilir ki, məsələn, deyək ki, statistika uyğun olaraq bəzi universitetdən gələn məzunlar, diplom tanınmasında ciddi problemlərlə üzləşirlər. Bu kütləvi sayı ola bilir. Amma bu da daha çox
yenə deyirəm, həmin tələbələrin, orada oxuyan tələbələrin özünün kvalifikasiyasından asılıdır. Adam dərsə getməyibsə, o diplomu müxtəlif vasitələrlə əldə edibsə, yenə dediyim kimi, təhsil aldığı universitetin, təhsil aldığı ixtisasın dilini bilmirsə, bu halda söhbət onun diplomunun tanınmasından gedə bilməz əlbəttə. Kəram əlim, siz bəzi nüansları sadaladınız. Abituriyentlər, tələbələr və ya onların valideynləri xaricdə təhsil təmin etmək adı ilə vəd verən o şirkətlərə aldanmamaq üçün daha nələrə diqqət eləməlidirlər? Daha yenə dediyimiz kimi, özləri də bu, Nicat müəllim qeyd elədiyi kimi, bu xarici təhsil almaq, yəni fərdi prosesdir. Aha. Şirkətlərə o qədər də ehtiyac yoxdur. Ancaq müəyyən məlumatları yoxdursa, təbii ki, şirkətlərə üz tuta bilərlər. Hansı ki, bunlar da düzgün şirkət olmalıdır. Belə tam olaraq belə qeyd edilmək olmaz ki, necə getsələr aldana bilərlər. Yəni, müəyyən eləmək çətindir. Çətindir, bəli. Aha, aydındır. Yəni, bu son olaraq qeyd edeyim ki, hal-hazırda bayaq qeyd elədiyimiz kimi Türkiyəyə gedən attestatla tələbələrin artıq sadəcə attestatla qəbul dayandırılıb. Bu da orta statistikə baxsaq, görmək olar ki, haradasa indi 1500-2000-dən çox tələbə müəyyən sənədlərini, müəyyən vəsaitlərlə şirkətlərə müraciət ediblər. Bunların artıq aqibəti tam bəlli deyil. Yəni, növbəti necə olacaq? Bir, böyük bir qalmaqalla nəticələnəcək. Və böyük bir, avqust ayında böyük bir qalmaqalla nəticələnəcək. Ya olar ki, Ukraynaya gedərlər və ya digər ölkələrə üst tutarlar. Aydındır. İnzibati yollarla bunun yəni qarşısının alınması üçün vətəndaşlar, Nicat müəllim, əgər belə bir proses baş verərsə, yəni Təhsil Nazirliyinə müraciət edə bilərlərmi? Baxın, biz belə deyək də, hər hansı bir şəxsin, Azərbaycan vətəndaşının sözsüz ki, təhsili bizim üçün çox mühüm məsələdir, vacib məsələdir. Amma biz daha çox öz ölkəmizdəki təhsilə cavabdehik. Və biz insanların xaricdə təhsilinə o vaxtı cavabdehik ki, Təhsil Nazirliyi olaraq bizim həmin ölkə ilə bağlanmış bir müqaviləmiz var. Bu müqavilə çərçivəsində ya bizim kvotamız var, biz xarici tələbə göndəririk. Bu halda biz bu prosedura, bu prosesə çox ciddi yanaşırıq, ciddi seçimlər aparırıq. O seçimlərdən keçən ən parlaq insanlar, ən parlaq tələbə tələbələr göndərilir xaricə. Amma fərdi şəkildə müraciət edən insanları biz total nəzarət eləmək imkanlarımız yoxdur və biz bunu eləyə də bilmərik. Əgər biz sadəcə bayaqki dediyiniz məsələdə də əsas məqsədimiz insanları məlumatlandırmaqdan ibarətdir. İnsanlar nə qədər çox məlumatlı olacaqlarsa, o qədər daha doğru qərar qəbulləyə biləcəklər, sözsüz ki, bu adi bir prinsipdir. Və məqsədimiz də ondan ibarət ki, adamlar daha yaxşı məlumatlı olsunlar və anlasınlar ki, bugün üçün zamanımızda Allah şükür hamının ölkəmizdə internetdən yüksək səviyyədə yayılıb, hamının smartfonu var və bu barmaq ucundadır ki, siz hansı universitetə getmək istəyirsinizsə, o universitetin saytından girib orada olan tələbləri görə bilirsiniz rahat şəkildə. Və o universitetin tələblərinə uyğun olaraq da öz sənədlərinizi onlar, dünyanın demək olar ki, bütün universitetləri xaricdən tələbə qəbul edirlərsə, onların sənəd vermə prosesi onlayn aparılır. Və bu çox rahat bir prosesdir. Yəni özünüz birbaşa müraciət eləyə bilirsiniz. Kiminsə özünüz bu prosesi eləmək istəmirsinizsə, əgər belə deyək, məsələn deyək ki, mən Britaniyada və yaxud da ingilis dilli bir universitetə müraciət eləmək istəyirəm. Mən özüm bunun üçün təklif yaza bilməyəcəksəm, yaza bilməyəcəksə universitetə. Perspektiv görünür həmin. Hə, yəni mən bu onda universitetə niyə getməliyəm? Bu halda mən gedirəm kiminsə yanına ki, mənim üçün bu sənədləri hazırla, mənim üçün bir CV yaz, rezümiyə hazırla, nə bilim mən tədqiqat təklifi yaz və s. və bundan sonra bütün bunları eləyiriksə artıq bu deməkdir ki, biz özümüzü aldatmış oluruq da. Kimsə bunu bizim əvəzimizə hazırlayacaq. Biz ona müəyyən məbləğdə bunun əvəzini ödəyəcəyik, sonra gedəcəyik. Orda əgər yaxşı universitetə gedib hətta bu halda düşəcəyiksə belə orada çox ciddi çətinliklə üzləşəcəyik. Çünki universitet özü bir belə deyə də seleksiya yeridir. Bir çox ölkələrdə universitetə kütləvi qəbul ola bilir, həmkarlarımın dediyi kimi. Amma oradan kütləvi girən adamlar məzun ola bilmirlər. Yəni bu çox ciddi seleksiya prosesi baş verir. Ona görə də biz belə deyə də əsas məqsədimiz bu halda ən vacib məqsədimiz ondan ibarət ki, insanlar qərar qəbul edərkən sadəcə daha çox informasiya əldə eləmiş olsunlar. Hətta bu məqsədlə bizə nəsə yazırlarsa, biz böyük məmnuniyyətlə belə də e-mail vasitəsilə, telefonlarımız vasitəsilə və s. onları çox rahat məlumatlandıra bilərik. Düzgün istiqamətləndirə bilərik və deyə bilərik ki, bu istiqamətdə getmək olar. Bu istiqamətdə məsələn bizim dövlət xəttimiz var, dövlət proqramlarımız var. Müxtəlif ölkələrə biz bu gün Çinə, Macaristana, Rumıniyaya, Latviyaya, dünyanın müxtəlif ölkələrinə
dövlət xətti ilə tələbələr göndəririk. Eyni zamanda müxtəlif məsələn Rusiyaya və digər ölkələrə gedən proseslər, tələbə seçimi proseslərində iştirak eləyirik. Və bunlar çox ciddi proseslərdir. Və biz o gedən tələbələrin keyfiyyətinə cavabdehlik daşıyırıq bilavasitə. Amma kimsə fərdi şəkildə müraciət eləyəcəksə, Təhsil Nazirliyi burada heç bir şey eləyə bilməz artıq. Aydındır. Orxan müəllim, yəqin razılaşarsınız ki, abituriyentlərdə xaricdə təhsilə maraq həm də işlə təminatla bağlıdır. Biz bilirik ki, Azərbaycanda əksər şirkətlər xaricdə təhsil alan işçilərə, potensial işçilərə daha çox üstünlük verirlər. Yəni bu zehniyyət olduğu təqdirdə, davam etdiyi təqdirdə bu arada olan vasitəçi işbazlar, yəni onlar aktiv olacaq. Yəni razısınız mı mənim mətləbim? Bəli, bu mülahizədə ciddi həqiqət elementi var. Çünki biz bayaq da qeyd etdik ki, o işbazlar, işbaz deyə adlandırılan şəxslər o zəifliyi yaxşı tutublar və ona uyğun hərəkət edirlər. O ki, qaldı tələbələrin kariyera perspektivləri məsələsinə. Sözsüz ki, yaxşı, yüksək səviyyəli universitetdə təhsil almış azərbaycanlı gənc iş imkanları daha geniş olacaq. Amma burada bir maraqlı bir nüans var. Mənim müsiyyətdə olduğum gənclərin əksər hissəsi məhz yaşadıqları, yəni təhsil aldıqları ölkədə yaşayıb qalmaq istəyirlər. Yəni onların 99%-dən demək olar ki, ünsiyyətdə olanda onların birinci prioriteti orada qalmaq, mümkün olan karyerasını təhsil aldığı yerdə davam edir. Ölkədə davam edir. Və yaxud da ki, deyək ki, Britaniyada təhsil alıbsa Amerikaya getmək, Amerikada alıbsa, əgər Amerikada mümkün deyilsə Britaniyaya getmək və s. Və belə bir məqamda sözsüz ki, onların da çox ciddi rəqabət mühitinə daxil olur orada. Məsəl üçün hal-hazırda Böyük Britaniyada viza sistemi kifayət qədər mürəkkəbləşdirilibdir. Əvvəllər ali təhsil alandan sonra post-study viza deyilən bir anlayış var idi. Hər bir şəxs 2 illik müddətə viza alırdı, yəni oturum hüququ alırdı və o müddətdə həm təhsil ala bilərdi, həm də ki, iş axtara bilərdi. Yəni, sonradan isə artıq immiqrasiyayla bağlı problemlər ortaya çıxdığına görə Böyük Britaniya hökuməti tələbələri uzun müddətli miqrantların siyahısına aldı və bununla da artıq orada qalmaq təhsildən sonra və rəqabətə girmək çox çətindir. Ona görə də çox az sayılı azərbaycanlılar orada rəqabətdən qalib gələ bilirlər. Ona görə də rasional seçim son anda ya Avropa İttifaqı ölkələrinə keçməyə deməli səbəb olur və yaxud da Azərbaycana gəlməyə. Siz dediniz ki, Azərbaycanda xaricdə təhsil alan tələbələrə üstünlük zeyniyyəti var. Bu zeyniyyətin müəyyən hissəsi tamamilə rasional deməli mühakiməyə söykənir. Çünki orada təhsil alan tələbə əgər doğrudan da güclüdürsə, onun ingilis dili mükəmməldirsə, ya da bildiyi oxuduğu sahəni hüquq sahəsidirsə, yaxud da ki, iqtisadiyyat sahəsidirsə, yaxşı bilirsə, sözsüz ki, burada oxuyan Azərbaycanlıdan bir neçə dəfə üstün olacaqdır. Amma təbii ki, bu prinsipi deməli, o cür şəkildə tətbiq etmək olmaz ki, orada oxuyan hər bir tələbə istənilən halda bizim burada oxuyan tələbədən üstündür. Burada kifayət qədər selektiv olmaq lazımdır. Bəli. Nəzər almaq lazımdır ki, müəyyən istedadlı insanlar var. Hansıların ki, iqtisadi imkanları olmayıbdır, valideynlərinin vəziyyəti ağır olubdur və yaxud da ki, xarici ölkəyə getmək üçün başqa resurslar olmayıbdır. Fərdi bacarıqlarına, xüsusiyyətlərinə, biliklərinə. Bu sistemdə sistem ədalətli olmalıdır. Və ədalətli sistem istedadı tanımalıdır. Ədalətli sistem mümkün olan maksimal resursları özünə cəlb etməlidir. Və bu prosesdə əgər xaricdə oxuyan təhsil, xaricdə təhsil 100%-lı heç bir şübhə obyekti olmayan bir kriteriya kimi göz önündə görülürsə, o zaman hesab edirəm ki, biz böyük ədalətsiz etmiş olalım. Effektiv olmaz, bəli. Təşəkkür edirəm, Nicat müəllim. Əlavəniz var, buyurun. Mən sadəcə bununla bağlı bir statistikanı qısa olaraq xatırlatmaq istəyirdim. Bu təkcə bizim ölkəyə aid olan məsələ deyil. Məsələn, biz bir çoxlarımız ABŞ universitetlərinə getməyə çalışırıq, çünki belə hesab edirik ki, bu daha nüfuzludur, daha prestijlidir, gələndən sonra daha yaxşı iş tapa biləcəyik. Amma eyni statistikanı ABŞ-ın özündə də görmək mümkündür. Məsələn, statistika göstərir ki, ABŞ vətəndaşları xaricdə gedib təhsil alırlarsa, məzun olduqdan sonra bir il ərzində həmin adamların 96%-ı çox rahat iş tapa bilirlər. Amma Amerika universitetlərinin özündən bir il ərzində iş tapanların sayı, məzun olub bir il ərzində iş tapanların sayı cəmi 67% təşkil edir. Yəni, bu deməkdir ki, digər ölkələrdə də xaricdə təhsil alanlara üstünlük daha çox verilir. Bunun bir çox səbəbləri var. Səbəblərin ən əsas ondan ibarət ki, fərqli mühit, yaxşı adaptasiya qabiliyyəti, insanlarla ünsiyyət bacarığı və s. Bütün bunlar işçinin yaxşı keyfiyyətlərindən hesab olunur və ona görə də bazar həmin adamları, işə götürənlər həmin adamları işə götürərkən daha çox bu parametrlərə də üstünlük verirlər ki, eyni zamanda adamın professional bacarıqlarından, vərdişlərindən əlavə həm də adamın digər sosial vərdişlər də kifayət qədər güclüdür və ona görə də bu daha rahat əmək mühitində uyğunlaşa biləcək. Bu təkcə bizim ölkə üçün deyil.
Çox sağ olun. Təşəkkür edirəm hər birinizə, özləri fikirlərinizə görə. Nicat müəllim sizə, Orxan müəllim, Kənan müəllim. Çox sağ olun ki, dəvətimizi qəbul edib proqramda iştirak edirsiniz. Mən hesab edirəm ki, maraqlı bir müzakirə alındı və abituriyentlər, tələbələr və onların valideynləri üçün düzgün istiqaməti müəyyən qədər göstərə bildik. Çox sağ olun bir daha. Sağ olun. Belə, ATV Aktual bu məqamda sona çatır. Xatırladaq ki, xaricdə təhsillə bağlı bəzi problemləri müzakirə edirdik. Qonaqlarımız Təhsil Nazirliyinin Beynəlxalq Əməkdaşlıq Şöbəsi müdiri Nicat Məmmədli, Beynəlxalq Hüquq üzrə ekspert Orxan Amaşov və Beynəlxalq Təhsil üzrə ekspert Kənan Kərimov idi. Sabah eyni vaxtda, yəni 23:00-da daha bir aktual mövzu müzakirəsi ilə qarşınızda olacaq. Baxmağı unutmayın, salamat qalın.